Bugün ümumi təhsil müəssisələrində COVID-19-da bağlıdan məlumat açıqlanıb. Məlum olub ki, daha 10 şagird və 2 işçi heyəti virusa yoluxub. Hərarəti 37 dərəcədən yüksək olan şagirdlərin sayı 51, işçi heyətinin sayı isə 1 nəfərdir. Eyni zamanda bugündən daha bir sinif koronavirus səbəbindən distant təhsildə keçirdi. Ümumilikdə distant təhsildə keçirilən siniflərin sayı 12, məktəblərin sayı isə 1-dir.